Adun da ceden ceden yadında dur ceden ceden seni yol üstte sakladım. Atayı tutup cahi kapını cah darakladı. Çıkanda astaneden Eyyubi kucakladı. Dilim esese dedim, dayan Ali, dayan Ali. Cerah bu gözlerim tökem, sirişti çipricim sani. Kutarsa gözyaşım eger, aha yüze diger gani. Dedim bana ceden zaman, yuban maram bacım canı. Ne qədrimə baxım yola, çıxa yaxındı can əlin. Edib deyəz məradimi, bacım vəfalı yar kimi, şərar edərdə firqətin. Məni əritdi qar kimi, qucaqlayam gecə gündüz, dizimi yazlılar kimi, ay qarda. Özüm özümə olmuşam, bu evden o hakan elim. Yadıva düşmürem neden? Yegane sen vefadesen. Rızayı hak eylesin, rızayı hak diye eylesin Medine'den. İrade sen yeri almışam haber, deyille Kerbela desen. Yakin güzel havası var, olup sana mekan. Ali, elə bu şəhərdə mənim qapımı bağlayıb fələk. Qənad yarə quşumu sızıldıram yanır ürək. Qəribiyə şəbih olub oturmuşam evimdə tək. Nə getmişəm özüm qonaq, nəli gəlib nə mihman. Əlin xoşluğun yüzü qərar.
Ola edin beni izlenin. Dizimde yoktu taketim. O tağüye cedem dekil. Ceden de nime kırkıdı atıp diye sığar indi dil. Baba baba.